Salam dostlar, bugünkü dərsimizdə də video sahəsində olanların, daha çox da operatorların bilməli olduğu 180 dərəcə qanunu haqqında danışacağım. Kinematografiyanın ən əsas qaydalarından biri 180 dərəcə qanunudur. 180 dərəcə qanunu davamlılıqlı montajın ən əsas hissələrindən biridir. Davamlılıqlı montaj izləyicinin diqqətini dağıtmadan bütün fikrini filmə yönəldə biləcəyi şəkildə edilən montajdır. 180 dərəcə qanunu iki obyekt arasında çəkilən xəyali bir xəttdir. Bu iki obyekt, iki insan, iki bina və s. ola bilər. Biz ən sadə ilə nümunələrə baxaq. İki nəfərin dialoqunu çəkərkən bu obrazların arasından çəkdiyimiz xəyali xəttin sağından və ya solundan ayrılan 180 dərəcəli ərazidə qalmağımız lazımdır. Amma niyə? Biz bu xətti çəkib, xəttin hər hansı bir tərəfinə keçdiyimiz zaman baxdığımız bir obraz ekranın solunda, digəri isə ekranın sağında görünəcək. Həmin bu ardıcıllığı qorumaq üçün, yəni izləyicinin başını qarışdırmamaq üçün həmişə bu 180 dərəcəli xəttdən bir tərəfdə durmağımız lazımdır. Bunu ən asan başa düşməyin bir yolu hər hansı bir idman yarışına baxmaqdır. Məsələn, basketbol oynayan iki komanda, bu komandalardan biri hər zaman sağdan sola, digəri isə soldan sağa hücum edir. Əgər biz gözümüzü bağlaya başlıqda, komandalar az öncə olanın əksinə hərəkət etdiyini görsək, nələrinsə çatışmadığını, sanki nəyisə diqqətdən qaçırdığımızı düşünəcəyik, nə olduğunu anlamağa çalışacaq. Buna bir də işdən evə qayıdan bir adam nümunəsi ilə baxaq. Təsəvvür edin, adam evdən çıxır və soldan sağa doğru hərəkət edir. Sonrakı kadrlarda da biz adamın getdiyi yolu göstərərkən həmişə onun getdiyi istiqamətin soldan sağa doğru olmasına diqqət etməliyik. Əgər bu qaydanı pozsaq, bu zaman izləyici də adamın yarı yoldan dönüb evə qayıtdığı hissini verəcək. Odur ki, bu qarışıqlığı yaratmamaq və izləyicinin fikrini tam filmdə tuta bilməyimiz üçün 180 dərəcə qanunu düzgün istifadə etməliyik. Digər bütün qaydalar kimi biz bu qaydanı da sındıra bilərik. Obrazın olduğu psixoloji vəziyyətdən və ya onun hər hansı bir mövzuda fikir dəyişməsindən asılı olaraq biz bu qaydanı bilərəkdən sındıra bilərik. Lakin biz hər hansı bir qaydanı sındırmadan öncə onun əsas funksiyasını bilməli və ondan sonra lazım olduqda onun məqsədə uyğun poza bilərik. Əgər videoların davamlı olmağını istəyirsinizsə və yararlı olduğunu düşünürsünüzsə, paylaşmağı və abunə olmağı unutmayın. Əgər hər hansı bir sualınız və ya təklifiniz varsa, rəy bölməsinə yaza bilərsiniz. Növbəti dərsdə görüşənə qədər hələlik.